نخستن هدف از مباحث این بخش اثبات این مطلب است که برای شناختن حقایق هستی و راه صحیح زندگی وسیله دیگری غیر از حس و عقل وجود دارد که خطا و اشتباه در آن راه ندارد. برینزی هدف bu bəxşin bəhslərindən, bu hissənin bəhslərindən birinci hədəfimiz ispat etməkdir bu mətləbi ki, varlığın həqiqətlərini tanımaqdan ötəri və həyatın səhih yolunu tanımaqdan ötəri, əql və hissidən başqa bir vasitə mövcuddur ki, xəta və iştibah onda yoxdur. Yəni, belə deyil, axı biz indiyə qədər elə bilirdik ki, xəta nafəzir ancaq əqlidir. Elə deyir, ona görə əsaslı məsələləri nə edirdik? Əqli yolla həll edirdik, məlum. Amma deyir ki, yox, tək əqlidir bu məsələləri, yəni xəta qəbul eləməyən, tək əqlidir. Onu qəbul eləməyən, xəta və səhvi qəbul eləməyən başqa bir yolda mövcuddur. Ki, insan onun vasitəsilə həm varlığın həqiqətlərini tanıya bilər, həm də ki, həyatın səhiyyə yollarını tanıya bilər. Əlbəttə, bəs onu niyə əvvəldə deməmişdim? Bir əvvəldə demişdik, onu işarə eləmişdik ki, təəbbüd yolu idi. Amma demişdik, gərək əqli yolla bəzi məsələlər həll olsun, ondan sonra gələk çataq o məsələyə ki, indi yeri çatırıb, məlum. Və an ibarət əs əz vəhki no-i təlim ilahimi başa. Həmin yolda ibarətdir vəhidən ki, o da bir ilahi təlimin bir növüdür. No-i təlim ilahimi başa. İlahi bir təlim növüdür. Və ixtisas bir bəzi əz bəndəqan bərquzidi Xuday mütəalları. Özü də Allah-u Teala'nın nədir? Bəzi bəndələrinə məxsusdur. Və ümumi mərdum əz həqiqəti an agah nisləndir. Amma ümumi cəmat onun həqiqətindən nədir? Agah deyirlər. Məlum. Və hamıya vəh gəlməz ki. Məlum. Gələrdir ha, intəsi hamı onu dərk edə bilməz. Bəli. Zira nümuni anra dərxudişan nəmiyabən. Çünki onun nümayənəsinin özlərində olar, bilmirlər, tapa bilmirlər, görmürlər. Vəli mi təvanənd əzrahi asar və əlaimi bir vücudu an peybə bərənd. Amma eləyə bilərlər bir əlamətlərin və təsirlərin yolundan onun vücudun tanısınlar. Vücuduna pey aparsınlar, yəni vücudundan xəbərdar olsunlar. Yəni, bəzi özlərində olmaz, özləri dərk edəməzlər filan bəsməkən, amma bəzi əlamətlərlə, bəzi şeylərlə ümum cəmaatlar ondan xəbərdar ola bilərlər də və iddiayı Ənbiyə aleyhissalamra məbni bər dəryafdı vəhi ilahi təsdiq qünən. Bəzi əlamətlərlə onu dərk edə bilərlər və Ənbiyə aleyhissalamın Ənbiyə aleyhissalamın iddialarını nübüvvət iddiasının da nə edə bilərlər? Təsdiqləyə bilərlər. Məlum. Mənim özümə vəhyi gələ bilməz. Və mən gəlsə də o vəhyi, məsələn, mümkündür, mən dərk edəməyəm. Mənlik döyür. Amma vəhyi gələn adama vəhyin gəlməsin və onun elədici iddiasının bəzi əlamət və qərinələrdə nə edə bilərəm? Təsdiqləyə bilərəm. Qəbul edə bilərəm və təsdiqləyə bilərəm. Məbni bər dəryaft, yəni onu almaqlığa, vəhi ilahini almaqlığa binanı təsdiq eləsinlər. İddiayı ənbiyara məbni bər dəryaft, vəhi ilahi. Peyğəmbərlərin ilahi vəhi almaqlarına binalanan iddialarını. Bildin? İddiayı ənbiyara məbni bər dəryaft. Mən iddiayı eləyirəm nəyə? Vəhiy alıram. Onu təsdiq edir. Və təbən, hengami ki, nüzul vəhiy bərkəsi sabit şud və peyami an bedigəran rəsid və təbiətən o zaman ki, bir kəsə vəhiyin nazil olması sabit oldu və onun da xəbəri digərlərinə çatdı,
anan müvəzzəfən anrabi pəzirən. Həmin o digərləri də müvəzzəfdirlər, o vəhyi qəbul eləsinlər. Və bərtib qan əməl künən, onu biraz döndər ona. Ona uyğunda nə eləyələr? Əməl eləyələr. Və heç kəs dər müxalifət bu an məzur nə xahət bud. Və heç kim də o vəhyi ilə müxalifət eləməkdə məzurdur. Heç kimin ixtiyarı yoxdur ki, deyənədir, mən bu vəhyi ilə buna görə müxalifət eləyirəm. Məlum, yaxşı. Məgərin ki, peyam ixtisas bir fərd ya quruhi xası daşda başıdır. Məgərin ki, bu xəbər bir şəxsə ya bir dəstiyə məxsus ola və ya məxsus bir zamanı müəyyəni başıdır. Ya da ki, məxsus bir zamana, müəyyən bir zamana məxsus ola ki, hə, onda o deyək ki, bizə aid deyir, da, məsələn, filan kəslərə aid. Məlum, yaxşı. Bənabərin məsail-i bünyadiyyin bəxş ibarət əst əz, buna görə də bu bəxşin bünyadi, əsaslı məsələləri ibarətdir aşağıdakılardan. Zərurət-i beysət-i ənbiya, zərurət-i məsuniyyəti vəhiyyə zər qunə təsərrüfi əmdi və səhvi, tahin qamı rəsidən muhtəvayı an bir mərdum. Əsas məsələlər budur. Peyğəmbərlərin məbus olmalarının zərurəti. Bir, bunu gərək subut eləyək və deyək zəruridir. İkinci, vəhiy. Vəhiy. Cəmaata vəhiyin muhtəvası çatana qədər hər cürə səhv və qəsdi təsərrüfdən vəhyin qorunmasının zərurəti. Bu gərək subut olsun. Yəni, təsərrüf bilirsiniz nədir? Yəni, öz bildiyi kimi istifadə eləmək, öz bildiyi kimi göstərmək. Ki, vəhy cəmaata çatana qədər hər cürə səhvi ya qəsdi təsərrüfdən məsumdur, amandadır. O heç vaxt neynəyənməz, dəyişilə bilməz. Dəlillərin də yerində gəlib deyəcək, niyə dəyişilə bilməz? Çün nəqzi qərəz hasıl olar. Allah ki, bizi kəmala çatdırmaq istəyib, orada da vəhyin rolu var. Allaha vacibdir ki, vəhyi bizə qədər qorusun. Hə, biz təhrif eləyəcək özümüzcə nisbətiyə qəbul eləməyəcək, bu ayrı məsələdir. Məlum. Ya Allah. Ondan sonra. Və bir digər suxan, başqa bir sözlə desək, vücubi ismət-i ənbiya dər tələqqi və iblağı peyami ilahi. Başqa bir sözlə desək, Allahın xəbərini çatdırmaq və yetirməkdə ənbiyanın ismətinin vacibliyi. Yəni, o xəbəri cəmaata çatdırmaqda ənbiya gərək nə olsunlar? Məsum olsunlar. Və həmçinin lüzumu vücudu rahi bəray isbatı nübuvvəti peyambərən bəray digərən. Ha belədir, digərlərindən ötəri peyğəmbərin nübuvvətinin isbatından ötürü bir yolun olmasının lazım və vacibliyi. Ki, gərək, mən də peyğəmbərliyimi subut edəyim axı kiməz cəmaata. Yoxsa cəmaat elə belə davam deyir. Mən duram deyəm ki, məsələn, mən belə, onlar da qəbul eləyirlər. Məlum. Yeri də var ki, elə eləməsinlər. Niyə elə hər yerindən duran deyəcək, mən peyğəmbərəm, ondan sonra bəli. Pəs, əzan ki, məsaili bünyadi vəhiy. Bəli. Pəs əzan ki, məsaili bünyadi vəhiy və nübüvvət bir vəsili, dəlili, əqli təbiyin şud. Deməli, vəhiy və nübüvvətin əsaslı məsələləri əqli dəlilin vasitəsi ilə bəyan olandan sonra anqah növbət mirəsəd bir məsaili digəri. Onda növbə gəlir, başqa məsələlərə çatır. Əz qəbili təəddüd ənbiya, məsələn, peyğəmbərlərin sayları və kütub və şərai asimani kitab və şəriyyətlərin sayı nə qədərliyi və təyin axərin peyambər və axərin kitabı asimani, sonra asimani, axırıncı asimani kitab və axırıncı peyğəmbərin kim olması, təyin olunması və niz təyini canişinin olur. Ondan da sonra növbə gəlir, onların canişinlərinin təyinindən olur, çatır. Məlum. Bunlar heç bunların içərisində əqli və nəqli dəlillər istifadə olunacaq. Amma əsl nübüvvət və əsli həmin o elə bil nə idi onun adı? Vəhy gərək əqli yolla subut olsun. Amma isbat həmin məsail, baburhan, əqli müəssərinizdir. Bu məsələlərin hamısını əqli burhanla isbat eləmək mümkün deyil.
və dər besyar az məvarid, bayad az dəlail nəqli və təbbudu bəhrə girib. Yerlərin çoxunda da gərək nəqli və təbbudu dəlillərdən neyə bəhrələnək istifadə edək. O da əslən, o məsələnin nöqsanına heç də əslən dəlalət eləmir. Məlum, heç dəlalət eləmir. Çünki çox dəlillərimiz var ki, məsələn, mən deyirəm ki, qurban, du gör çay qaynayıb gəl. Onda bu işin nöqsanına dəlalət eləmir ki, mən xəbərdir. Çünki onun əqli yolundan heç cürə sübutu mümkün deyil. O məsələ, bir məsələnin əqli yolundan sübutunun mümkünsüzlüyü, o məsələnin nə qiymətinin ucuzluğuna, nə əhəmiyyətsizliyinə, nə də heç bir şeyinə dəlalət eləmir. Yəni, sadəcə məsələ o məsələlərdəndir ki, əql orada, əqlin yolu yoxdur, doğru. Necə bəzi məsələdə başqa məsələnin yolu yoxdur, ancaq əqlidir, burada da onun kimi. Məlum. Və plus da bu başqa məsələlərdən də bu məsələ fərqlidir. Niyə görə biz deyirdik ki, elmi və təcrübi yol məhdud və çərçivəli bir yoldur ki, o dərəcədə də əhəmiyyətli məsələ deyir. İndi sən də deyirsən, axı burada nəqli məsələ ilə istifadə edirsən bunu, sübut edirsən, bəs bu da əhəmiyyətsiz məsələ deyirəm, yox. Niyə? Çünki elmi təcrübi yolun əslən söykənməyi ilə ancaq elmi təcrübi yoldur, amma bu məsələnin payəsi əqli yoldur. Başa düşdünüz? Biz nübüvvəti, tohidi, nübüvvəti, vəhiyi əql ilə sübut eləmişik. İndi vəhiy ilə gəlib deyirik ki, məsələn, ya nübüvvətin dili ilə deyirik ki, namazı 4 rəkat qıl. Elə deyir, zöhr namazını 4 rəkat qıl. Əslində bizim zöhr namazını 4 rəkat qılmağımızı ki, hədislə, rivayətlə sabit olub, bu söz müsamühətən deyirik, biz məcazən deyirik. Niyə? Əslində Allah peyğəmbər kim deyib o sözü? Peyğəmbər. Peyğəmbər Allah peyğəmbərin barəsində Allah nə deyib? Ma yəntiqə anil həvə in hüvə illə vəhiyyə. Bəs bu elə əslində nə ilə sabit olub? Vəhiy ilə sabit olub. Vəhiy də nə ilə sabit olub? Əqli yolla sabit olub. Rişdin, yaxcı. Metodu təhqiq dər elmi kəlam. Elmi kəlamda təhqiqin metodu. Ba təvəccüh, nə iş çoxdur? Ba təvəccüh bi ansi qofti şud, fərqihay əsası beyni fəlsəfə və elmi kəlam roşən mişəvəd. Dediklərimizə diqqət eləməkliklə fəlsəfə və elmi kəlamın arasında əsaslı fərqlər aydın olacaq. Zira fəlsəfə tənha əz məsaili bəhsi mümkün et ki, badəlaili əqli ispat mücərdir. Niyə? Çünki fəlsəfə ancaq əqli dəlillərlə ispat olan məsələlərdən bəhs edir. Vəli elmi kəlam şamil məsailis ki, cüzba dəlili nəqli və təəbbüdü qabili ispatınız. Amma elmi kəlam o məsələlərə aiddir ki, ancaq nəqli və təəbbüdü dəlillərlə olmalıdır, ispat olmalıdır. Bir digər suxan başqa bir sözlə desək, nisbət beyni məsaili fəlsəfə və məsaili elmi kəlam ümum və xüsus minvəcəsdir. Elmi kəlamla nədir, məsaili fəlsəfənin arasında, məsaili fəlsəfə ilə məsaili elmi kəlamın arasındakı nisbət ümum xüsusi minvəcidir. Ümum xüsusi, fəlsəfə, məntiq oxuyursunuz? Nisəb-i ərbə adında bir şey varımızdır məntiqdə. Nisəb-i ərbə, yəni 4 dənə nisbət. Bütün gözümüzün qabağında olan, gördüyümüz, görmədiyimiz nə qədər varlıq var, rişdin, rişdin. Bunun hamısının bir-birinə nisbəti 4 formada ola bilər. Başqa 5-ci nisbət yoxumuzdur. Başa düşdünüz. Yəni, məsələn, bu nəlbəki ilə qəndiqab, istəkanı qoyuruq bura. Ya bu nəlbəki eyni ilə elə bu istəkanın özüdür. Buna deyirlər təsavi. Yəni, bərabər. Bu elə budur. Ya əslən bu nəlbəki ayrı şeydir, istəkan ayrı şeydir. O da nə deyərlər? Təbayun. Ki, tam fərqlidir. Bir var ümum xüsusi minvəc, bir də var ümum xüsusi mutləq. Ümum xüsusi minvəc budur ki, yəni bunun bəzi cüz'i, bunun bəzi cüz'i iləndir, bunun bəzi cüz'i, bunun bəzi cüz'i iləndir. Ümum xüsusi minvəc də budur ki, o mutləq idi də. Minvəc budur ki, məsələn, bu bir vəcihdən budur, amma bu heç vəcihdən bu deyil. O, məsələn, bütün insanlar heyvandır, amma heç bütün heyvanlar insan deyil. Bəzi heyvanlar insandır. Ki, biz heyvan o da elə deyil. O cürə natiqliyi də var da yanında ki, o da heç da qalmıyor. Hə? Bəli, bütün qarlar ağdır.
Amma bütün ağlar qardır. Bu ümum xüsusi minvəcidir. Bu da bir elmi kəlamla, elmi fəlsəfənin arasında ümum xüsusi minvəci vardır. Yəni, dər eyni hal ki, fəlsəfə və kəlam darai məsaili müştərəki həstəndir. Yəni, laf loru dildə desək, iştirak nöqtələri də var, iftiraq nöqtələri də var. Eyni halda ki, fəlsəfə və kəlam müştərək məsələlərə malikdirlər ki, ba üslubu təalluqu isbat müşəvəd, təəqquli, yəni əqil təfəkkür üslubu ilə subut olur. Darai məsaili, hanı? Hər kuda məzanha məsaili vici xudlarən. Ondan da əlavə, hər ikisinin də özünə aid olan məsələləri var ki, bu ancaq təəqqüllə istifadə olunur, bu da ancaq nəql və nə ilə təəbbüdlə nə olur, subut olur. Baxın, fəlsəfənin də bəzi kəlamları var və kəlamın da bəzi şeyləri var, nə ilə subut olur? Müştərəkdirlər, təəqqülü yolla subut olur. Eyni halda da özlərinə aid olan məsələlər var ki, məsələn, kəlamda ancaq nəql və vəhy ilə subut olur. Məlum, mümxusu minvəçidir də. Yəni, belə deyə də, belə desək daha yaxşıdır. Fəlsəfənin bütün məsələləri təəqqül yolu ilə subut olur. Kəlamın bəzi məsələləri təəqqül, bəzi məsələləri isə vəhy və təəbbüd yolu ilə sabit olur. Ona görə ümum xüsusi minvəcidir. Yəni, bəzi yerlərdə kəlam fəlsəfə ilə üst-üstə düşür, bəzi yerlərdə düşmür. Çox yerdə fəlsəfə kəlamla üst-üstə düşmür, bəzi yerlərdə düşür. Məlum. Bəli, məsali vici fəlsəfəniz bu üslubu təəqqülü bəyan müşəbəd. Bəs hər kuda məzana məsali vici xudlarən, vəli məsali vici fəlsəfəniz bu üslubu təqqülü bəyan müşəbəd. Bəxilafi məsali vici kəlam ki, bu üslubu nəqli və təəbbüdü ispat migərdəd. Ki, kəlam məsələlərinin xüsusiyyətinə ki, kəlama məxsus olan məsələlərin xilafına ki, nəqli və təəbbüdü ilə olur, ispat olunacaq. Başqa bir sözlə desək, dedim, metodu təhqiqdər elmi kəlam, təlfiqi və düqaniyəsdir. Elmi kəlamda təhqiq metodu təlfiqidir. Təlfiq qarışıq. Təlfiq qarışıq. Məsələn, deyirik ki, sabahki gün, bu günü tamamlayacaq müləffəqən. Məsələn, necə? Deyir, sabah gün ortaya qədər, elə bil bu gün, bir də sabah gün ortanın yarısı da, elə ki, o gündən bu günə də qarışdı. Qarışıq. Və iki tərəflidir. Və dər eyni elm həm əz üslubu təəqquli və həm əz üslubu təəbbüdü istifadə edilmişəbəd. Bu elmi də həm təəqqülü üslubdan, həm də nədir? Təəbbüdü üslubdan istifadə olunacaq. Hasıl ancaqdir, nə baş uzağırdım, ya göynədim, miyanin fəlsəfə və kəlam du fərqi əsası vücuddarət. Fəlsəfə ilə kəlamın arasında iki dənə əsaslı fərq mövcuddur. Məlum, yeki an ki, hər kuda məzanha əlavə bər məsaili müştərək, daray məsaili vicəst. Biri budur ki, bunların hər təktəkinin müştərik məsələlərdən, yəni xudaşınası məsələlərindən, müştərək məsələlərdən əlavə, özlərinə məxsus məsələləri də vardır ki, dər digəri moridi bəhs vaqı ilə müşəvət, o birisində bu barədə danışılmayacaq. Tohiddən, fəlsəfədə də danışılır, kəlamda da danışılır. Amma məsələn, nübüvvətdə fəlsəfədə danışmır, kəlamda danışır, kəlamda danışılır, nübüvvətdən, məlum. Du digəri an ki, yəki an ki, ikinci o birisi budur ki, metodu təhqiq dərhəmi məsaili fəlsəfə, metodu təqqülist, bəxilafi elmi kəlam ki, dərpari əz məsail, manəmdə məsaili müştərək beyni fəlsəfə və kəlam. Salam əleyküm, acaqa gəlin. Deməli, ikincisi budur ki, deməli, fəlsəfə və kəlamda, ya Allah acaq, fəlsəfə və kəlamda, metodu təhqiq dər həmək məsaili fəlsəfə, metodu təqqülist, fəlsəfədə təhqiq metodu bütün məsələlərdə nədir? Təqqüli metoddur, bəxilafi elmi kəlam ki, dərpari əz məsail, Əz metodu təəqqülü istifadə edilmişəbəd. Amma elmi kəlamın xilafına ki, məsələlərdən bir dəstəsində təəqqülüdən istifadə olunur. Manəndi məsaili müştərək beyni fəlsəfə və kəlam. Fəlsəfə ilə kəlamın arasında müştərək olmasında vücudun bəhsi. Vücudun bəhsi fəlsəfədə də kəlamda da
metodu təqqülidir. Sadəcə fəlsəfədə ona vücud deyirik, məsələn kəlamda deyirik vacibəl vücud, məlum. Mümkün deyil, fəlsəfədə də vacibəl vücud deyək. Amma məsələn kəlamda ona deyirik Allah, məlum, Xaliq, Yaradan, Rəb, məsələn, Filistin. Və dərpareyə əz məsaili manəndə məsaili imamət əz üslubu nəqli bəhrəmi girəd və dərpareyə digər əz hər dur rəviş manəndə isbat əsli məad. Kəlamın bəzi fəlsəfə isə məaddan filandan imamətdən danışmıyor ki, fəlsəfənin məadə imamətə aidatı yoxdur ki. Hə? Onun şeyin, kəlamın bəzi məsələlərində nəqli üslubdan və bir başqa məsələlərində də hər iki üslubdan. Məsələn, imamətdə ancaq nədən, nəqlədən istifadə edirik, məadın əslin əqlən qəbul edirik, sonra məsələn, nədir, qalanında məsələn, fiha turubun ətrabaya, məsələn, xuzuhu fəsəlluhda, nədir, nədən, nəqlə dəlillərdən neynirik, istifadə edirik. Əlbəttə, imamətin də əsli yenə kötücü, əqli, üçün əsli nübüvvəti də əqlilə istifadə edəcək, imamət də onun davamıdır. Davamlıq iki cür olur. Davam bir var olur, onun törtökündüsü fəriyyatından, bir də var ki, nə olur? Onun əsliyyatından olur da, elədir, davam yəni tək mükəmmilidir, elədir. Məsələn, bu dağlar ağacın davamıdır, kötüyünün davamıdır. Amma əslidə bizim ağacın kötüyündə məqsədimiz yoxdur ki, əsl bu dağında niyə üçün meyvəsi, kölgəsi, yarpağı hamısı oradadır. Elədir, bizzat biz ağacı əkəndə məqsədimiz təəllüq tapır, meyvəsinə, bit təbə kötüyünə də. Baxmayaraq ki, oradakı bit təbəmiz deyilə də özümüz əlimizlə əkirik. Məlum, o cürədir. Ona görə bir şeyin fərqi deyəndə onlar nədir? Bir-birindən fərqlənir. Məsələn, namaz nisbət üsuliddinə fərqiyyatdandır. O, üsuliddinə nisbət fərqiyyatdan oradakı fərqiyyatla imamətin nübüvvətə fərqiyyatı fərq edir. Məlum. Düzdür, bir baxımdan baxımanda eynidir ikisi də. Niyə? Çünki nübüvvəti qəbul eləməsin, imamət qəbul eləməyin bir faydası yoxdur. Eyni ilə üsulü dini qəbul eləməsin, məsələn, namazın da faydası yoxdur. Bu baxımdan fərq edir. Amma mövqe baxımından baxanda onun orada olduğu, elə bir tutduğu mövqeyin əsası, necə deyərlər, faydası bunun buradakından nədir? Fərq edir. Yəni, üsuliddinə, namazın üsuliddinə fərq olması çox-çox fərqlidir imamətin nübüvvətə nəyindən fərq olmasından. Əslində də deyək ki, bu mükəmmildir, o imanın mükəmmilidir, əslən tohidin mükəmmilidir, məlum. Elə, sən elə ibri dilini oxuyub, sən elə şeylərimi. Lazım bir təzəkkür əsək ki, məsali xas elmi kəlam ki, bu ara veşi nəqli və təəbudu ispatını işə bən, həməci dərgək səthini istən. Bunu da yada salmaq lazımdır ki, elmi kəlamın xüsusi məsələləri ki, nəqli və təəbudu yolundan ispat olunur, hamısı bir səthidə deyil. Bəlkə geç dəstə əz mətalib və əd cümlə hocciyyəti, rəftar və qoftar Peyğəmbər Əkrəm sallallahu aleyhi və aleyhi və səlləm sünnət, yəni müstəqimən bir vəsidi ayat-ı kərimi, Quran sabitmiş, sabitmiş əvvəd ki, bəlkə o mətləblərdən bir dəstəsi, məsələn, o cümlədən də Peyğəmbərin rəftar və qoftarının hücciyyəti, yəni sünnənin hücciyyəti müstəqimən ayələrin vasitəsi ilə nə olur? Sabit olur. Ma yəntiqənil həvəyin hüvəyillə vəhyün yuhə və ma tahur rəsul fəxuzu və manəhə fəntəhu bu cürə ayələr. Bəd əzan ki, həqqaniyyət Quran-ı Kərim bir vəsili dəlil əqli bir subut rəsidir. Özdə Quran-ı Kərimin dəlil əqli ilə həqqaniyyəti subut olandan sonra məlum. Sepəs məsaili digər manənd təyini canişi ilə Həzrət və Hüccət Üsxənanı İmamən Məsumin əleyhissalatı və səlam və istinad və bəyanı Peyğəmbər Əkrəm ispat migərdədir. Ondan sonra, məsələn, canişin təyin eləmək Peyğəmbər üçün və imamların, məsum imamların sözlərinin hüccəti Peyğəmbərin bəyanına neynəyərək, istinad eləyərək sabit olur. Və sərəncam parəyə digər az məsail və istinad və Üsxənanı əmmətər salamullah aleyhim əcməyin. Təbiyyəmişə və nəhayətdə də bir dəstə sözlər də vardır ki, onlar da nədir? Əyyümə əleyhissalamın sözləri ilə gəlib sabit olur. Nəhayət, Əyyümə əleyhissalamın boynuna çox az bir kiçik hissə salmaqda da məqsəd bilirsiniz də, o yenə orada başqa bir şey demək istəmir. Niyə üçün? Əslən, imamət vəzifəsi o təşridən, o subut eləmək, yəni təşrih.
İmamətin vəzifəsi təşridir. Təşrid nübüvvətin vəzifəsidir. Görsünüz də Həzrəti İbrahimdə də, Həzrəti Peyğəmbərdə də, başqa imaməti olan peyğəmbərlərdə əslin təşrid məqamında imamətə heç ehtiyac olmuyor. Niyə Allah Teala dedi indi calikə linnasi imama? Neçə il idi peyğəmbər idi. O vaxta qədər təşrid məqamı idi. O imamət təşrid məqamında lazım olan şeydir. İmamət o təhkim məqamında idi ki, ondan sonra gəlirdi. Ona görə əgər pare əz məsələn məsail imamətin boynuna qalırsa, onda imamət vəzifəsinin kiçiliyinə dəlalət eləməsi, o pare əz məsail əz məsaili təşrid idi. Düşdü? Yaxşı, şükür Allah. Bədii heç ki, nəticə ki, əz dəlail nəqrib edəsin mi? Ayət dər surəti yəqini xahət budur ki, sənəd anha qəti və dəlail anha sərih başıdır. Bədiidir ki, nəqri dəlillərdən ələ gələn nəticələr onda yəqini olacaq ki, onların sənədi qəti olsun, dəlaləti də aşkar olsun. Yəni, mötəbər nəql olsun da Məlik Məmmədə nağlı olmasın. Hərçənd Hacı Əfqan deyir, Məlik Məmməd bizim İmam Zamanın barəsində olan bir qissədir ki, onu düzəldib salıblar ora ki, cəmaatın yaddaşında qalsın. Məlum və sallallahu əla seyyidina və nəbiyyina.